İkinci Qarabağ müharibəsi regionda yeni reallıq yaradıb. Bu baxımdan bugünkü mənzərənin mövzusu çox aktualdır. Ermənistan dövlətində böhran hökm sürür. Ermənistan özünü regionda həyata keçirilən bütün layihələrdən məhrum edib. Bu sözleri Prezident İlham Əliyev Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin video formatda keçirdiyi Cənubi Qafqaz Regional İnkişaf və Əməkdaşlıq Perspektivləri adlı müzakirədə söyləyib. İkinci Qarabağ müharibəsi nəticəsində Azərbaycan Ermənistanın işğal etdiyi torpaqları azad edib. 2020-ci il noyabrın 10-da imzalanmış üç tərəfli bəyanatdan sonra regionda yeni reallıq yaranıb. Prezident İlham Əliyev qeyd edib ki, Azərbaycan Cənubi Qafqazın lider ölkələrindən biri kimi həmin bəyanat çərçivəsində region ölkələrinin əməkdaşlığı üçün bir çox mühüm təklif və təşəbbüslər irəli sürüb. Bunlara nəqliyyat və kommunikasiyaların açılması, digər əməkdaşlıq imkanları da daxildir. Biz qonşular kimi yanaşı yaşamalıyıq. Əlbəttə bu asan olmayacaq. Bugün siyasetçilerin rolu sülh və sabitliyin yalnız əməkdaşlıq və təmaslar vasitəsilə mümkün olduğunu insanlara izah etmək olmalıdır deyə dövlət başçısı əlavə edib.